Selamünaleyküm. Azerbaycan halkıma salam deyirəm ve karşıdan gelen Yeni Yıl bayramını təbrik edirəm. Mən bir iki kelime Aslan müəllimə, müəllim dediyime göre üzr istəyirəm. Yəqin ki, kardeşlerim başa düşürsən nə demək istəyirəm. Demək istəyirəm ki, əgər biz atxoduqsa, sən kimsən, sən hara baxırsan, işte bu sənin milletin gedib hardasa pul kazanır. Siz ne işe bakırsınız? Siz prosto yiyip harınlamışsınız orada. Bak, bu benim obyektimdir. Böyle bir yer sen orada durup koşabilirsen, ben burada iş değilim. Özdeki ne tür lazımdı? Prosto olmaz. Özünüzü pis güne salmayın. Özünüzü milletin gözünden salmayın. El eleyin ki, hiç olmasa azından Azerbaycan'da yaşamağa ihtiyarınız olsun. Sen dediğin atxod oğlanlar hamısı Azerbaycan'a qayıdıb gələsi olsa, təysən yox, təysən yox, var. Yarınız getməlisiniz, çıxmalısınız Azerbaycan'dan. Siz ne kadar harınlamışsınız ki, öz milletinize atxod deyirsiniz. Siz öz milletinize, sizin kimi memurlar, öz milletine atxod deyəndən sonra qıraqdakı millet ne deyər? Yaxşı ki, qıraqdakılar elə demir. Bir çıx da şəhərə çıx, bax gör milletin nə gündədir. Mənim anam 120 manat pensiya alır. O nə qazını görür, nə də işığını görür. Mən göndərməsəm o nəylə dolanır? Sənin nə vecin nədir? Oturmuşsan isti kresloda, dünya bir yerinə də döy. Belə olmaz. Axsaqqalsan, axsaqqal da yox, hey. Yəqin ki, sənin barəndə deyilən sözləri çox eşitmisən. Я не хочу дальнейшее обзывать тебя. Просто утан, öl, yerə gir. Bu qədər. Başqa mənim sözüm yoxdur. Ayıb olsunsa ki, öz millətini təhqir eləyirsən. Belə olmaz. Təysən döysən. O birisi məmurlara da çatır hamısı. Hamınız villa tikdirirsiniz. Mənim niyə yoxumdur? Neçə ildir mən buradayım? Mən bir dənə ev tikdirə bilmirəm orada. Niyə? Hardan alırsınız bu pulları? Mən bu dəqiqə danışıram, mən iki gün bundan qabaq görmüşəm, bu dəqiqə danışıram, mən hirsimdən əsirəm, mən bilmirəm nə var. Deyirsən gedirlər, niyə getməsinlər? Tut saxla da iş yeri ver. Ver iş yeri, gəlim işləyim orada. Nə işləyim? Gəlim 200 manata sənin əlinin altında hambal işləyim. Onu görməyəsən sən. Ayıb olsunsa, təsə yox, nektray var neçə dənə məmurlara, ayıb olsun sizə, hamınıza. Sizi ora qoyandadır günah. Prosto həqiqətən belə olmaz da. Yəni bu qədər, yəni həqiqət adamın ürəyi ağrıyır Azərbaycana baxanda. Azərbaycanı bunlar nə günah qoyublar. Nə deyim qardaşım, nə deyim? Allah səbir versin.